Azərbaycan dilində xəbərlər proqramı Muhammed'in saat 18.00'a olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcistan hökuməti bugün iqtisadi böhran əleyhinə planın növbəti mərhələsi üçün nəzərdə tutulmuş addımlarını təqdim edib. Başnazirin sözlərinə görə işlərini itirən və ya ödənişsiz məzuniyyətdə olan işçilər yardım olaraq 1200 lari alacaqlar. 6 ay ərzində ayda 200 lari. Qeyri-rəsmi sektorda işlə təmin olunan və ya özlərini işlə təmin edən insanlar bir dəfəlik yardım olaraq 300 lari alacaqlar. Aprelin 27-sindən etibarən yüngül avtomobillərlə hərəkətə tam icazə veriləcək. Bu barədə Gürcistanın baş naziri Georgi Qaxariya bildirib. Qaxariyanın da qeyd etdiyi üzrə taksilərin fəaliyyətinə eləcə də bazar ertəsindən başlayaraq onlayn ticarətə və açıq tipli aqrar bazarların fəaliyyətinə də icazə veriləcək. Dövlət sosial cəhətdən həssas olan və reyting balı 65 mindən 100 minədək olan ailələrə 6 ay ərzində 600 lari miqdarında yardım göstərəcək. Bu barədə Başnazir Georgi Qaxariya iqtisadi böhran əleyhinə planın təqdimatında bildirib. Onun sözlərinə görə reyting balı 0-dan 100 minədək olan və yaşları 16-dan 3 və daha artıq uşaqlı ailələrə, yəni çox uşaqlı ailələrə də hökumət 6 ay ərzində 600 lari miqdarında yardım edəcək. Başnazir Gürcistanda bu cür 21 min ailənin olduğunu bildirib. Qaxariya 2021-ci ildən pensiyaların 20 lari artırılacağını, yaşların 70-i ötmüş, pensiyonərlərin isə pensiyalarının 25 lari artırılacağını bildirib. Son 5 gündə müşahidə olunan dinamika ümid vericidir. Lakin bənzər tək rəqəmli göstəricilərlə pik dövrü keçə biləcəyimizə zəmanət verə bilmərəm. Bu barədə yoluxucu xəstəliklər xəstəxanasının direktoru Muambeyə bildirib. Tengiz Sırçvazı vətəndaşların virusla birgə yaşamağı öyrənməli olduğunu bildirir. Yoluxucu xəstəliklər xəstəxanasının direktoru ölkədə tədbiq olunan məhdudiyyətlərin götürülməsi məsələsinə də diqqət yönəldi. Səhiyyə Naziri son günlər ərzində yoluxanların sayında müşahidə olunan aşağı göstəricini ölkə miqyasında bir neçə həftə bundan əvvəl tədbiqinə başlanılmış qabaqlayıcı tədbirlər və məhdudiyyətlərlə əlaqələndirir. Ekaterina Tikaradze yoluxma hallarının sayının artacağını, lakin pik həddi sistemi idarə edə biləcəyini bildirib. Tikaradze Mardinolda gedən proseslərdən də danışıb. Nazir karantin zonasında keçirilən aksiya sonrası bölgədə vəziyyətin yenidən epidemiya partlayışı təhlükəsi ilə qarşı-qarşıya olmasını bildirib. Bağlanılmış Marneuli bölgəsində isə satış məhsullarının təhvil verilməsi prosesi bu gündə davam edəcək. Yerli sakinlərə maskalar paylanılacaq, həmçinin siyahı tərtib olunacaq və bu siyahıya əsasən Marneuli sakinləri bir neçə yerə bölünəcək və məhsulu siyahıya əsasən təhvil verə biləcəklər. Axına və təhlükəsizlik qaydalarının əməl olunmasına ciddi şəkildə nəzarət ediləcək. Tbilisi Dənizi Hospitalında koronavirusa yoluxma ilə bağlı yeni hallar qeydə alınmayıb. Klinikanın rəhbərinin sözlərinə görə hazırda stasionarda 54 pasiyent var. Onlardan 30-u ilə bağlı tədqiqat aparılıb, 26-sının cavabı mənfidir və 4-ü ilə əlaqədar tədqiqat davam etdirilir. Pasiyentlərin klinika və karantin zonalarına yerləşdirilməsi prosesi başladılıb. Bolinisi sakininin COVID-19-a yoluxması təsdiqlənib. Eyni zamanda munisipalitetdə 99 testinin cavabını gözləyirlər. Marneuliyə gəlincə isə laboratoriyadan şübhəli pasiyentin test cavabını alıblar və cavab mənfidir. Sərt karantinin tədbiq olunduğu daha bir zona. Artıq ikinci gündür ki, Tercola munisipalitetinin Vantiki kəndi bağlıdır. Təsdiqlənmiş 10 halda daha ikisi əlavə olunub. İmereti qubernatoru Zviyat Şalanbericinin verdiyi məlumata görə termoskrining davam etdiriləcək və kəndin hər bir sakini yoxlanılacaq. Epidemiologlar bir neçə saata fəaliyyətlərini yeniləyəcəklər. Bu vaxt üçün kənddə 726 sakin yoxlanılıb. Ərzaq mağazalarına distribusiya şirkətləri
təchiz edəcəklər və işlər təhlükəsizlik normalarının qorunması ilə yeniləncək. Mağazalarda bugündən etibarən plastik kartla ödəniş etmək mümkün olacaq. Vantiki kəndi aprelin 23-də saat 6-dan etibarən bağlanılıb. 5 nəzarət buraxılış məntəqəsi fəaliyyət göstərir. Kəndin bütün giriş və çıxışlarına Daxili İşlər Nazirliyinin və Müdafiə Nazirliyinin nümayəndələri nəzarət edirlər. Yerli sakinlərə həm kəndə daxil olmaq, həm də kənddən çıxmaq qadağan olunur. Vantiki kəndində 705 ailə, 2438 nəfər yaşayır. Batumidə bugün 70 yaşlı qadının koronavirusa yoluxması təsdiqlənib. O, Kobuleti klasteri ilə əlaqəlidir və Kobuleti sakinidir. Gecə Acarıstanda cəmdə 180 analiz tədqiq edilib. Onlardan sadəcə yuxarıda bəhsi keçən halda cavab müsbət olub. Yoluxmuş şəxsi Medalpa klinikasına yerləşdiriblər. Acarıstan Səhiyyə Nazirliyinə verilən məlumata əsasən, Kobuleti klasterinin öyrənilməsi demək olar ki, başa çatıb. Axtarılaraq tapılan 530 kontaktdan artıq 400-ü yoxlanılıb. Onlardan 35-ində koronavirus təsdiqlənib. Digər şəxslər isə ilk şübhəli simptomların qeydə alınacağı andan etibarən tədqiq olunacaqlar. Bütün şəxslər özlərini təcrid ediblər. BBC Radiosu pandemiya ilə mübarizədə Gürcistanın göstərdiyi nəticələrlə maraqlanıb. Verilişin aparıcısı Lawrence Pollard bildirib ki, bir çox ölkə bu mübarizədə Gürcistanı nümunəvi ölkə olaraq hesab edir və onun təcrübəsini öyrənir. BBC Radiosunun verilişində sualları Gürcistanın vitse baş naziri Maya Tkidişvili cavablandırıb. O, pandemiya ilə mübarizədə Gürcistanın əldə etdiyi uğurun səbəbi olaraq erkən tədbirlər ilə yanaşı sakinlərin məsuliyyəti olmasını da bildirib. Vitse baş nazirin sözlərinə görə Gürcistan hökuməti mövcud vəziyyətə ölkə sakinlərinin dəstəyi ilə nail olub. Müsahibədə Lugar laboratoriyası ilə bağlı danışarkən Maya Skitişvili qeyd edib ki, Xəstəliklərin Nəzarət Mərkəzi bu günə olan göstəricilərə görə təxminən 7000 nəfəri yoxlayıb. Məhdudiyyətlərin götürülməsinə dair sualı cavablandırarkən vitse baş nazir bildirib ki, peyvənd və ya medikamentin olmasına dək müvafiq addımlar ehtiyatlı şəkildə atılmalıdır. Skitişvili Gürcistan hökumətinin iqtisadi fəaliyyətin yenilənməsi planı üzərində artıq işlədiyini bildirib. Fermerlər maneəsiz şəkildə yer dəyişmək imkanına sahibdirlər. Kənd təsərrüfatı işlərinin həyata keçirilməsi məqsədi ilə səhər saat 6-dan 8-ə kimi və axşam 18:00-dan 7-yə kimi istisnaya yol verilib. Samsa Cavxetnin dövlət nümayəndəsi Besi Kamiranaşvili və nümayəndəsinin muavini Şotarus Diyaşvili fermerlərdən birinin istixanasını ziyarət etdi və kənd təsərrüfatı işlərinin maneəsiz həyata keçirilməsi üçün qeyd olunmuş tənzimləmələrlə onları tanış etdi. İşğal xətti boyunca qanunsuz şəkildə quraşdırılmış yeni bannerlər ilə bağlı Amerikanın narahatçılığı ifadə edir. Bəyanatı ABŞ-ın ATƏT-dəki səfiri verib. Diplomatın sözlərinə görə bu addımların pravoslav Pasxa ərəfəsində və həmçinin qlobal pandemiya böhranı fonunda atılması faktı daha da narahatlıq doğurucudur. Səfir bir daha Rusiyanın 2008-ci ildəki atəşkəs razılaşması ilə götürdüyü öhdəliklərini yerinə yetirməyə, humanitar yardıma dərhal maneəsiz girişi eləcə də beynəlxalq müşahidəçilərin Gürcistanın işğal olunmuş ərazilərinə, Cənubi Osetiya və Abxaziya daxil olmalarını təmin etməyə çağırıb. Müsəlman dünyası orucluğa başlayır. Məscidlərdə hər axşam təravih namazı qılınır, lakin Gürcistan müsəlmanları üçün bu ülke il istisna təşkil edəcək. Gürcistanda pandemiya səbəbiylə bütün məscidlərdə qrup şəklində ibadət dayandırılıb. Gürcistan müftisi Adam Şantadzenin sözlərinə görə pandemiya səbəbiylə verilmiş qərar Ramazan ayında da qüvvədə qalacaq. Məscidlərdə axşam təravih namazı qrup şəklində qılınmayacaq. Möminlərə müraciət edirəm, vətəndaşlıq məsuliyyətini maksimal şəkildə göstərsinlər və evlərində ibadət etsinlər. Bayram zamanı nə qərar verəcəyimizi hələlik deyə bilmirəm. Ona dək bir ay var, qərarı hadisələrin inkişafına müvafiq olaraq verəcək, deyə Gürcistanın müftisi Adam Şantadze 1-ci kanala bildirib. Bir ay davam edən orucluğun sonunda müsəlmanlar Ramazan bayramını qeyd edirlər. Bu il bayram ayın 24-də qeyd olunacaq. Ramazan müsəlman təqviminin 9-cu aydır və iki böyük bayramdan biridir. Rəvayətə görə Allah məhz bu ayda Məhəmməd Peyğəmbərə peyğəmbərlik xəbəri verib. 30 gün davam edən orucluq zamanı gündüz saatlarında müsəlmanlar bütün fiziki zövqlərdən və nemətlərdən uzaq durmalıdırlar. Orucluq 3 gün davam edən Ramazan bayramı ilə başa çatır.
Bu sizi 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi sağollaşıram. Və xatırladım ki, 24 saat ərzində siz birinci kanalın web platforması, Bir TV-nin Azərbaycan dili bölməsində, Gürcüstanda və dünyada baş verən xəbərlər ilə tanış ola bilərsiniz. Sağ olun, salamat qalın.